Bu fikirlərlə bir çoxunuz qarşılaşmışsınız. Çörəyin içinə emal olunan tüklər qatılır. Belə bir narahatlıq, belə bir çaşqınlıq var bir çoxlarında. Və bu məsələni, əziz dostlar, bizim əməkdaşımız Qasım araşdırıb. Buyurun, izləyin. Un və un məhsulları gündəlik qidalanmada mühüm yer tutur. Xüsusilə çörək süfrəmizin əvəz edilməzi hesab edilir. Elə buna görə də son günlərdə yayılan xəbərlər böyük müzakirələrə səbəb olub. Belə ki, keyfiyyəti artırmaq məqsədi ilə çörəyə insan və müxtəlif heyvanların tükündən hazırlanan maddənin vurulduğu deyilir. Bu isə insanlar arasında narahatlıq yaradıb. Eyni zamanda yayılan məlumatlara müxtəlif yanaşmalar müşahidə edilir. Bəzi vətəndaşlar inandığı halda bunu sadəcə şayə adlandıranlar da var. Çörəyin və yaxud unun tərkibinə sistein deyilən Y920 kimi xarakterizə olunan beynəlxalq işarəsi odur. Maddə qarışdırılır. Bu maddənin mənbəyi tükdür, insan tükü və digər tüklərdir. Bəli, belə bir şey mövcuddur həyatda. Bunu Yaponiyada, Amerikada və bir çox ölkələrdə istehsal olunur. Azərbaycanda bu maddənin istifadəsinə icazə var. Lakin kim edir, kim etmir, bu barədə bizdə məlumat yoxdur. Yaranan müzakirələrə aydınlıq gətirmək üçün çörək zavoduna yollandıq. Gördüyümüz mənzərə belə oldu. Burada gündəlik 120 min çörək bişirilərək mağazalara verilir. Çörəyin saxlanma müddəti çeşidindən asılı olaraq 48 saatdan 72 saata qədər dəyişir. Zavodun məsul şəxsi bildirdi ki, çörəyə əlavə qatqıların vurulması heç onlara da xeyir eləmir. Çünki bu, əlavə xərc deməkdir. Doğranmış segment bazarında olan istehsal müəssisələri var ki, bu tipdə qatqıların vurulması mümkün deyil. Ümumiyyətlə, Azərbaycanda bu tipdə qatqılar yoxdur. Və heç bir lüzum da yoxdur onu istifadə eləməyə. Bir məhsulun istehsalı üçün təqribən 4 saatə yaxın vaxt tələbi olunur. Əsasən, qatılan xam maddə nə olur? Un, əlanı, buğda unu, çovdar unu, buğda kəpəyi, reslənmiş kəmir mayası, duz, şəkər, yağ və digər komponentlər. Və digər bir qatqıların istifadəsində sadəcə ehtiyac yoxdur. Çörək strateji əhəmiyyət daşıyan qida məhsulu olmaqla yanaşı, həm də bərəkət rəmzidir. Süfrəmizin bərəkətli olması diləyi ilə.